Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı müğənni, bəstəkar Lana Del Rey restoranların birinde ofisiant işleyerken görüntülənib. Bir qaz akşam azı istinadən bildirir ki, ifaçı restoranda olan pərəstişkarları tərəfindən lentə alınıb. O, bunun fərqinə varanda çəkilişə mani olmaq istəsə də, daha sonra onlarla foto çəkdirib. Lala'nın hansı səbəbdən restoranda ofisiant işlədiyi hələlik bəlli deyil. Qeyd edək ki, Lana bir müddət əvvəl musiqiçi Evan Winkler'lə nişanlandığını açıqlamışdı.